Bugün her 7-ci hamile hestason diabetle karşılaşır. Bəs hestason diabet nədir? Hestason diabet niyə yaranır? Və hestason diabet hansı fəsadlara gətirib çıxardır? Öncə bilmək lazımdır, hansı hamilələr risk qrupuna aiddir. Birinci, əgər hamilə qadının yaxın qohumlarında, birincili qohumlarında bu ata, ana, bunların hər hansı birində isə şəkərli diabet xəstəliyi varsa. İkinci, əgər öncəki hamiləlik dövründə hestason diabet olubsa, əgər öncəki hamiləlik dövründə dünyaya gələn körpənin çəkisi 4 kilo və 4 kilodan çox olubsa, əgər öncəki hamiləlik dövründə çox sululuq və suyun azlığı ilə hamiləliyi başa vurubsa, əgər hamiləlik dövründə çəkinin 20 kilodan və daha çox artması müşahidə olunursa, əgər hamilə qadının acılıq şəkəri 95-dən yuxarıdırsa, əgər hamilə qadının sidikdə şəkəri aşkar olunarsa, əgər hamilə qadında piyləmə və çox çəkilik müşahidə olunursa, hamilə qadın hamiləlikdən öncə polikistoz sindromundan əziyyət çəkibsə. Lakin əgər hamiləmiz bu risk qrupuna aid deyilsə, yenə də rutin olaraq hər bir hamilə qızlarımızın 24-28 həftəsinin aralığında mütləq şəkildə qlukozaya qarşı tolerantlıq testi verilməlidir. Hamilə qızlarımın ən çox narahat elədiyi suallardan biri, bəs bu hestason diabet niyə yaranır? Bilirik ki, hamiləlik dövründə hormonal dəyişikliklər baş verir. Bu hormonal dəyişikliklər kortizol hormonu və progesteron hormonu yüksək ifraz olunmasına bağlıdır. Və bu hormonlar hüceyrələrdə reseptorla təsir edərək onların insulinə həssaslığını artırır. Qanda ifraz olunan qlukozanın yüksək olması nəticəsində mədə altı vəzi kompensator olaraq insulini çox səviyyədə ifraz etməyə başlayır. Bəzən bu kompensator mexanizmlər az olduğu halda qanda şəkərin qalxması baş verir. Ən çox hamilələri narahat edən suallardan biri, bəs hestason diabet necə təsir göstərir? Öncə bunu deyək ki, hestason diabet döldə heç bir defekt, heç bir qüsur yaratmır və hamilə qadın insulin terapiyaya məruz qalmır. Lakin hestason diabet hamiləliyin gedişatını ağırlaşdırır. Bu ağırlaşmalar ən çox dölün çəkisinə təsir edir. Belə ki, əgər hamiləlik zamanı hestason diabet varsa, demək ananın qanında yüksək qlukoza var və bu qlukoza fetoplasentar bariyerdən dölün qanına keçərək döldə məcburi olaraq insulinin artmasına gətirib çıxardır. Və insulin özündə boy hormonuna çox yaxın olduğuna görə döl sürətlə böyüməyə başlayır. Və bu sürətlə böyümə həm dölün çəkisinə təsir göstərir. Belə ki, bu qadınların doğulan körpələri çox vaxtı 4 kilodan və artıq olur. Və bundan əlavə, çəkidən əlavə bu uşaqların bədən proporsiyaları düzgün olmur. Bunların ən çox çiyinləri və başları böyük olur. Buna görə də hestason diabet olan hamilələrdə dölün çəkisi 4 kilodan çox olarsa, mütləq şəkildə onlara təbii doğuş yox, keysəri əməliyyatı ilə doğuşu başa çatdırmaq məsləhət bilirik. Əgər hansısa bir hamilə qadında hestason diabet aşkar olunarsa, əlbəttə ki, insulin terapiyaya ehtiyac yoxdur. Lakin bu hamilələr öncə dietalarına fikir verməlidirlər, ikinci bol-bol su içməlidirlər və üçüncü, bu hamilələr fiziki olaraq çox aktiv olmalıdırlar. Yəni, daha aktiv bir həyat sürməklərini bu hamilələrə məsləhət bilirik.